Hər hörmətli tamaşaçılar, ölkə və dünya gündəmindən ən son yeniliklərlə ASTV xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Əvvəlcə bu saatın əsas xəbər başlıqları ilə tanış olaq, daha sonra ətrafı. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Anthony Blinken prezident İlham Əliyevə zəng etdi. Ermənistanla münasibətlərin normallaşdırılması prosesində Azərbaycan Türkiyənin qırmızı xəttidir. Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan. Ötən sutka ərzində erməni silahlı birləşmələri 9 dəfə təxribat xarakterli silahlı insident törətdi. Yaponiyada meymun çiçəyi virusuna ilk yoluxma faktı qeydə alındı. İndi isə ətraflı. Prezidentin mətbuat xidmətinin məlumatını diqqətinizə çatdırırıq. İyulun 25-də Amerika Birləşmiş Ştatlarının dövlət katibi Anthony Blinken Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng edib. Dövlət katibi Anthony Blinken Birləşmiş Ştatlarının Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşdırılmasını dəstəklədiyini qeyd edərək, Tbilisidə iki ölkənin xarici işlər nazirinin görüşünü və birbaşa dialoqunu müsbət qiymətləndirdiyini bildirdi. Prezident İlham Əliyev Tbilisidə Azərbaycan və Ermənistan xarici işlər nazirlərinin görüşünün keçirilməsi iki ölkə arasında sülh müqaviləsi üzrə danışıqların başlanması istiqamətində birinci addım kimi qiymətləndirdi. Dövlətimizin başçısı bildirdi ki, Azərbaycan artıq sülh müqaviləsinin hazırlanması üzrə öz komissiyasının tərkibini formalaşdırıb və Ermənistan tərəfindən də eyni addımın atılmasını gözləyirik. Anthony Blinken həmçinin Birləşmiş Ştatların Ermənistanla Azərbaycan arasında nəqliyyat bağlantıları və kommunikasiyalarının açılmasına və bu sahədə texniki dəstəyin göstərilməsinə hazır olduğunu ifadə etdi. Söhbət zamanı yaxın günlərdə Azərbaycan və Avropa İttifaqı Komissiyası arasında enerji sahəsində imzalanmış anlaşma memorandumunun əhəmiyyəti məmnuniyyətlə qeyd olundu. Sonra dövlətimizin başçısı humanitar məsələlərə toxunaraq, 1-ci Ermənistan-Azərbaycan müharibəsindən 3890 nəfərdən artıq Azərbaycanlının itkin düşmüş şəxs hesab olunduğunu və Ermənistan tərəfinə dəfələrlə müraciət edilməsinə baxmayaraq, kütləvi məzarlıqların yerləri barədə məlumat verilməməsinə diqqət çəkdi. Prezident İlham Əliyev Azərbaycanın işğaldan azad olunmuş ərazilərində Ermənistan tərəfindən kütləvi şəkildə minaların basdırıldığını və müharibənin başa çatmasından etibarən 240 nəfərdən artıq vətəndaşımızın mina partlayışlarında həlak olduğunu və ya sağlamlığını itirdiyini diqqətə çatdırdı. Telefon danışığı zamanı gələcək əməkdaşlıq perspektivlərinə dair fikir mübadiləsi aparıldı. Qarabağ və Şərqi Zəngəzurun bərpası bu rayonların sakinlərinin tez bir zamanda doğma torpaqlarına geri dönüşünün təmin olunması ilə yanaşı, Azərbaycanın digər bölgələrinin də inkişafı Prezident İlham Əliyevin elan etdiyi prioritet məsələdir. Bütün şəhər və rayonlarımızın, qəsəbə və kəndlərimizin inkişafını daim diqqətdə saxlayan dövlət başçısı mütəmadi olaraq bölgələrimizə səfərlər edir, tapşırıq və tövsiyələrini verir. Görülən işləri birbaşa özü nəzarətdə saxlayır. Başlıca hədəf Azərbaycanın daha da inkişafı, ölkə vətəndaşlarının rifah halının yüksəldilməsidir. Əməkdaşımız Südabə Cəhangirlinin süjetini izləyək. Cərəyən edən yeni proseslər yeni yanaşmanı və islahatları tələb edir. Hər zaman bunu diqqətdə saxlayan Prezident İlham Əliyev mütəmadi olaraq ölkədə inkişafa tərəqqi hesablanan yeni islahatlara start verir. Əbəs deyək ki, Prezident İlham Əliyev beynəlxalq aləmdə həm də islahatçı lider kimi qəbul olunur. Bu uğurlu islahatların əsasında isə dövlət başçısının geniş dünya görüşü, zəngin intellektual potensialı, qlobal düşüncə tərzi dayanır. Prezident İlham Əliyevin Azərbaycanı müasir və qüdrətli dövlətə çevirmək məqsədi konkret addımlarda görülən işlərdədir. Son illərdə bütün regionlarda, bütün rayonlarda sosial-iqtisadi inkişafı dövlət proqramının icrası nəticəsində böyük işlər görüldü. Abadlı quruculuq, böyük infrastruktur layihələri icra edildi və insanları uzun illər ərzində narahat edən problemlərin böyük hissəsi aradan qalxdı. Ölkənin artan maliyyə imkanları şəhər və rayonlarımızla yanaşı artıq kəndlərimizin də simasının modern və ağıllı üslubda dəyişməyə əlverişli imkan yaradır. Layiqli həyat şəraitinin yaradılmasını prioritet elan edən Prezident İlham Əliyev vətəndaş məmnunluğunun artırılmasını məmurların qarşısında da bir nömrəli vəzifə qoyur. İş yerlərinin yaradılması xüsusi əhəmiyyət kəsb edir. Çünki ölkə əhalisi artır və Azərbaycan müstəqilliyə qovuşanda əhalimiz 7 milyondan bir qədər çox idisə, bugün 10 milyondan çoxdur. Və bu təbii ki,
tələb edir ki, iş yerlərinin açılması prosesi daimi xarakter alsın. Azərbaycanda dayanıqlı inkişafın təmin edilməsində böyük rolu və payı olan bölgələrimizdə davamlı olaraq mühüm proqram və layihələr həyata keçirilir. Bölgələrdə elektrik enerjisi ilə təchizat, qazlaşdırma, yeni yolların çəkilməsi, içməli su ilə təminat, sosial infrastrukturun yenilənməsi, başlıcası isə yeni iş yerlərinin açılması, məşğulluğun təmini üçün layihələr uğurla icra olunur. Siz daim insanlarla təmasda olmalısınız, bütün kəndlərdə olmalısınız. Kənd cəmaatının qayğıları ilə yaşamalısınız. Onları narahat edən problemləri onların dilindən eşitməlisiniz və imkan daxilində bu problemləri həll etməlisiniz. Prezident İlham Əliyevin daim diqqətdə saxladığı məsələlərdən biri də sosial ədalət prinsipidir. Əhalinin həssas təbəqəsinin, şəhid ailələrinin, müharibə əlillərinin ən böyük himayədarı olan dövlət başçısı onların sosial problemlərinin həlli, işlə təminatı üçün gərəkən bütün addımları atır və bu işin yerlərdə də lazımı səviyyədə aparılması üçün müvafiq tapşırıqlar verir, görülən işləri nəzarətdə saxlayır. Hər bir dövlət məmurunun, nəinki dövlət məmurunun, hər bir insanın borcudur ki, onlara arxa dayaq olsun. Yenə də deyirəm, dövlət və mən prezident kimi daim onların problemləri ilə maraqlanıram, bu problemləri həll edirəm, daim onlarla bir yerdəyəm. Hər bir dövlət məmuru da eyni hərəkətlər etməlidir. Bugün Azərbaycanın bütün bölgələrinin inkişafı istiqamətində kompleks tədbirlər həyata keçirilir. Reallaşdırılan nəhəng layihələr ilk növbədə ölkəmizin gücü və qüdrətinin vətəndaşına verdiyi layiqli qiymətin göstəricisidir. Südabə Cangirli, ATV Xəbər. Ötən sutka ərzində Erməni Silahlı Birləşmələri tərəfindən ümumilikdə 9 dəfə təxribat xarakterli silahlı insident törədilib. Bunlardan ikisi Azərbaycan-Ermənistan dövlət sərhədinin Qarakilsə rayonunun Saybalı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrdən, ordumuzun Laçın rayonunun Minkənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atəşə tutmaqla baş verib. Digər 7 insident isə Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Tərtər, Ağdam, Xocavənd və Xocalı rayonları istiqamətlərində yerləşən mövqələrini fasilələrlə müxtəlif çaplı silahlardan atəşə tutmaqla qeydə alınıb. Bütün hallarda ordumuzun bölmələri tərəfindən görülən adekvat cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub. Məlumatı Müdafiə Nazirliyi yayıb. Ermənistanla münasibətlərin normallaşdırılması prosesində Azərbaycan Türkiyənin qırmızı xəttidir. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan TRT Haber telekanalının canlı yayımında jurnalistlərə müsahibəsi zamanı deyib. Başdan itibarən zaten bizim çizgimiz neydi, kırmızı çizgimiz? Azərbaycandır. Şimdi Azərbaycan konusu yoluna girdikten sonra biz zaten kapılarımızı açarız dedik. Ve Başbakan Paşinyan'ın bölgesel barış ve işbirliği açısından bizimle benzer düşünceleri paylaştığını duymaktan da doğrusu memnun oldum. Ancak artık söylemin ötesinde somut adımlar atmalarını bekliyoruz. Biz Ermenistan'la normalleşme sürecinde ciddiyiz, kararlıyız. Tam normalleşme ve iyi komşuluk ilişkilerinin tesisini de hedefliyoruz. Bugündən Zəngilan rayonunun Ağalı kəndində müasir standartlara cavab verən Ailə Sağlamlıq Mərkəzi fəaliyyətə başlayır. Mərkəzin tibb personalı, təcili və təxirə salınmaz tibbi yardım briqadası işğaldan azad olunmuş ərazilərə qayıdış əlaqədar sakinlərə xidmət göstərir. Qeyd edək ki, Zəngilan rayonunun Ağalı kənd sakinlərinin yeni yaşayış sahələrinə köçürülməsinin birinci mərhələsinə artıq yekun vurulub. 41 ailə 201 nəfər Ağalı sakini doğma yurduna köçürdü. Şuşa, Ağdam və Füzuli şəhərlərinə təşkil olunan müntəzəm avtobus reyslərinə avqust ayına olan biletlər bugün saat 15-də satışa çıxarılacaq. Bilet satışı yolumuz Qarabağa portalı üzərindən onlayn qaydada həyata keçirilir. Vətəndaşlar bilet almaq üçün şəxsiyyətini təsdiq edən sənəddəki məlumatları sistemə daxil etməlidir. Hər bir bilet yalnız şəxsiyyət vəsiqəsi ilə eyniləşdirilən vətəndaş tərəfindən istifadə oluna bilər. Biletlər alındıqdan sonra başqa şəxsə transfer edilməsi mümkün deyil. Sərnişinlər gediş və qayıdış
satış biletlerini əvvəlcədən eyni vaxtda sifariş etməlidirlər. Ukraynada müharibənin 153-cü günüdür. Ölkənin şərqində hücumları intensivləşdirən Rusiya qoşunları Baxmut şəhəri istiqamətində irəliləməyə müvəffəq olub. Qarşı tərəfin aviasiya üstünlüyündən şikayətlənən Ukrayna ordusu isə daha bir ölkənin tədarük etdiyi hava hücumundan müdafiə sistemlərini cəbhəyə yollayıb. Ukraynada hərbi əməliyyatların episentrinə çevrilən Donetsk vilayətində şiddətli döyüşlər gedir. Baxmut şəhərini nəzarətə götürmək üçün hücumları artıran Rusiya ordusu Vulgigirsk elektrik stansiyası ətrafında irəliləyə bilib. Daha iki məntəqədə onların qarşısını almaq mümkün olmayıb. Faktı təsdiqləyən Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı Pakrovski rayonu yaxınlığında isə qarşı tərəfin itki verərək geri çəkildiyini açıqlayıb. Ordu rəsmilərinin sözlərinə görə Rusiya qoşunları Sivirsk və Solidar şəhərlərini ələ keçirmək üçün böyük qüvvə ilə hücuma hazırlaşır. Bunun üçün bölgəyə əlavə qüvvə və hərbi texnikalar cəlb olunub. Ukrayna ordusu isə qarşı tərəfə məxsus silah və yanacaq anbarlarını hədəf almaqla əməliyyat planlarını ləngitməyə çalışır. Rusiya ordusunun aviasiyada üstün olduğunu qəbul edən Kiyev administrasiyası hava hücumundan müdafiənin gücləndirilməsi istiqamətində daha bir addım atıb. Böyük Britaniyadan alınan 6 ədəd Stormer hava hücumundan müdafiə sistemi döyüş bölgəsinə yerləşdirilib. Bu zenit raket qurğuları hədəfin yaxınlaşdığını 18 km aralıdan müəyyənləşdirərək onu dəqiq zərbə ilə sıradan çıxarmağa qadirdir. Buraxılan raketlər yarı avtonom formada idarə olunduğundan hədəfdəki helikopter və qırıcılar gözə görünməz adlandırılan bu sistemlərin yerini müəyyənləşdirə bilmir. Yeri gəlmişkən Ukrayna ordusu Rusiyaya məxsus daha bir döyüş təyyarəsinin vurduğunu açıqlayıb. Bu arada Avropa İttifaqı Ukraynaya 1 milyard 590 milyon avro yeni maliyyə yardımı ayırıb. Bu vəsait müharibə nəticəsində ciddi dağıntılara məruz qalan şəhərlərdə infrastruktur və kommunal xidmətlərin bərpasına istifadə olunacaq. Xəzər Əbdüləliyev, Rövşən İlyasov, ASTV Xəbər. ASTV Xəbəri izləyirsiniz. Bakıda Qoşulmama Hərəkatının Gənclər Samiti davam edir. Samitin ikinci günü hansı müzakirələr aparılır? Bu barədə bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Səkinə Hacıyeva məlumat verəcək. Hər vaxtın xeyir Səkinə, buyur söz səndədir. Sabahınız xeyir, bizi izləyən tamaşaçıları da salamlayırıq. Bəli, dünəndən etibarən ayın 29-una qədər paytaxtımızda Qoşulmama Hərəkatına üzv dövlətlərin gənclərinin samiti keçirilir. Tədbirdə 60-dan çox üzv dövlətin gənc nümayəndəsi iştirak edir və dünən samitin açılış mərasimiydi. Açılış mərasimində Prezident İlham Əliyevin iştirakçılara müraciəti ünvanlandı, oxundu və bugün də müzakirələrlə samit davam edir, öz işini davam etdirir. Təxminən bir saatdir ki, artıq müzakirələrə start verilib və müxtəlif dövlətlərin nümayəndələri öz ölkələrinin sənəd layihələri ilə bağlı mövqelərini bildirirlər. Biz bugünün ümumi planı ilə, proqramı ilə bağlı daha ətraflı məlumatı Orduxan bəydən alacaq. Salam, hər vaxtınız xeyir olsun. Salam, bir daha xoş gördük sizi, hər vaxtınız xeyir olsun. Bildiyiniz kimi, dünən cənab prezidentin müraciəti ilə işinə başlayan samit bugün də davam etməkdədir. Bugün samitin ayrılan hissəsi əsas ayrılmışdır müzakirələrə. Hansı müzakirələr ki, Qoşulmama Hərəkatının, Gənclər Şəbəkəsinin, Qoşulmama Hərəkatının Beynəlxalq Gənclər Təşkilatına çevrilməsi istiqamətində müəyyən qərarlar qəbul edilməlidir. Və bu qərarların qəbul edilməsi üçün ölkələr hal-hazırda öz fikirlərini verirlər. Biz də sədrlik ölkəsi olaraq, sədr olaraq izlə sədrlik edirik və həmin hal-hazırda qərarların qəbulu üçün müəyyən fikirləri toplamaqla və müəyyən dəyişiklikləri etməklə məşğuluq. Növbəti günlərdə bu istiqamətdə davam edəcək. Orduxan bəy, axşam mədəniyyətlər arası səhv etməmsə mübadilə tədbiri olacaq. Bununla bağlı da məlumat. Bəli, hər axşam əslində bizim xüsusi mədəni proqramımız var. Dünən gecə də mədəni proqramımız oldu. Çünki bunun əsas məqsədi tədbirin rəsmi hissəsindən əlavə Qoşulmama Hərəkatının üzv olan 60-dan çox ölkənin nümayəndəsi gənclər arasında mədəniyyətlərarası dialoqu təşviq etməkdir və bu axşamda xüsusilə ona ayrılan bir tədbir olacaq ki, həmin tədbir çərçivəsində bu nümayəndələr öz ölkələrinin mədəniyyətlərini təmsil edəcək, digər ölkələrə öz mədəniyyətlərini nümayiş etdirəcəklər. Təşəkkür edirik ətraflı məlumat üçün. Bəli, Orduxan bəyin də qeyd etdiyi
kimi samitin əsas əhəmiyyəti ondan ibarətdir ki, keçən il noyabr ayında Qoşulmama Hərəkatının Gənclər Şəbəkəsi yaradılmışdı və bu şəbəkənin beynəlxalq bir təşkilata çevrilməsi məsələsi burada 60-dan çox dövlətin nümayəndəsi tərəfindən müzakirə olunur. Bu xüsusda müsbət rəy alınarsa, Şuşa şəhərində artıq şəbəkənin beynəlxalq bir təşkilata çevrilməsi və onun logosu, bayrağı təsdiqlənəcək. Qeyd edim ki, samit həm də Şuşa səfəri ilə də yekunlaşacaq. Biz hələ ki samitin iştirakçıları ilə birlikdə elə buradayıq. Son məlumatları yenə də sizə ötürməyə çalışacağıq. Hələlik sizə çatdıracaqlarımız bunlardan ibarət idi. Buyurun, söz yenidən sizdə. Təşəkkür edirəm Səkinə, çox sağ olun ətraflı məlumata görə. Yaşad Fondu və Asan Könüllüləri Təşkilatının birgə təşkilatçılığı ilə şəhid övladları üçün Şabranda təşkil olunan yay düşərgəsi davam edir. Bu həftə düşərgə iştirakçıları üçün hansı tədbirlər təşkil edilir? Bu barədə isə əməkdaşımız Günnaz Hacıyeva bizimlə birbaşa bağlantıda məlumat verəcək. Hər vaxtınız xeyir Günnaz, buyurun eşidirik sizi. Salam, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçılarımızı Yaşad düşərgəsindən yenidən salamlayırıq. Və bugün artıq 3-cü həftənin 2-ci günüdür. Və bugün də çox maraqla başlayıb düşərgə. Artıq səhər idmanından sonra uşaqlar psixoloqla görüş saati başlayıb onlar üçün. Onlar burada müxtəlif qrup oyunlarından iştirak edirlər, psixoloqla görüşdə iştirak edirlər. İstəyərdim ki, ümumiyyətlə, bu qrup oyunlarının psixoloji dəstəyin uşaqlara göstərilməsinin əhəmiyyəti barədə biz bu dəfəki düşərgənin psixoloqlarından biri Aytaç xanımla məlumat alaq. Buyurun, Aytaç xanım, sizə eşidirik. Xoş gördük. Bildiyiniz kimi biz Yaşad düşərgəsi 1-də də, 2-də də hər zaman psixoloq komandası ilə bu görüşlərdə iştirak edirik. Hal-hazırda da uşaqlarla görüşümüzün məqsədi ondan ibarətdir ki, onlar komanda ruhunun yaradılması, birlikdə hərəkət etmək və günümüzü daha faydalı, daha yaxşı keçirə bilmək üçün uyğunlaşma bacarıqlarımızı artırmaq, müəyyən qaydalarımızı müəyyən etməkdən ibarətdir. Əlbəttə ki, növbəti günlərdə də müəyyən görüşlər nəzərdə tutulub, hansı ki onlar artıq daha digər bacarıqlara, emosiyaların idarə olunması olsun, müəyyən bildiyiniz kimi bu uşaqlar eyni təcrübələri paylaşan uşaqlardır və bəlkə bu problemlərin öhdəsindən gəlməkdə, bu duyğuların öhdəsindən gəlməkdə müəyyən bacarıqları, təcrübələri olub ki, bir-biri ilə paylaşsınlar və bəlkə də digərləri üçün də bu faydalı texnikalar ola bilər. Biz də müəyyən bu bacarıqlar üzərində həm əylənmək, həm birlikdə ola bilmək, bir-birimizə hörmət etmək bacarıqları, amma eyni zamanda həm də digər psixoloji bacarıqlar ki, bizim bu travma çətinliklərimiz, problemlərimizin öhdəsindən gəlməkdə, uyğunlaşmaqda bizə rahatlaşdırıcı təsir göstərəcək və bunlarla bağlı müəyyən tədbirlər görməyə çalışırıq görüşlərimizdə. Çox sağ olun, Ateş xanım. Təşəkkür edirəm. Xatırladım ki, düşərgə boyunca psixoloqlarla görüş mütəmadi olaraq təşkil ediləcək və növbəti günlərdə də proqramda nəzərdə tutulub. Mənim çatdırmaq istədiyim informasiyalar bu qədər. Hələ ki, düşərgənin ilk saatları demək olar günün və növbəti saatlarda daha maraqlı əyləncələr nəzərdə tutulub. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirəm. Çox sağ olun, Gülnaz. Bu saat olan son məlumatlar təqdim etdi hörmətli tamaşaçılar. Efirimiz Evlənmək İstəyirəm bədii filmi ilə davam edir. Növbəti buraxışımızda yenidən görüşərik.